elimlə böyütmüşəm. Evimdə təkcə alıb. Musiqi məktəbini özü tək mən də işləyirdim. Fəhlə adamımdır. Evimdə təkcə alıb. Qoymuşdum mən işdən zəng gəldi ki, belədir, hadisə olub. Gəldim 160 verdim evi. Aman vermədi, buraxmadılar içəri. Sonra dedi ki, Mərdəkəndədir. Şükür edə. Rəhmətə gedir. Tək balam getdi. Oxuyurdu, dərslərini oxuyurdu, yürüdü ki, evdə. Deyir ki, sən fəhlə adamsa, mən sizi qoymayacaq, mən uşunasılıq olacaq. Allah çox edir. Məktəbin dərslərini oxuyurdu, musiqi məktəbinə də gedir. Tək edir, dəcəlli yox idi. Ədəb Ərkəndən hamısını kim görəndə qoyun ki, baca ilə hamısı səliqə ilə Ədəb Ərkəndən salamını da verir. İdmandansın, adətdə var idi, karate? Karate gedirdi.